Her birinizi Aksiyon Bas Sigorta Şirketi'nin ofisinden selamlarım. Ofisimizin məqsədi sigorta bazarında müştərilərimizə yüksək səviyyəli sigorta xidməti göstərməkdən ibarətdir. Bizim ofisə müraciət etməklə siz təkcə sigorta müqaviləsi bağlamaqla kifayətlənmirsiniz. Biz burada sizə sigorta bazarı, sigorta bazarında mövcud olan bütün sigorta məhsulları barədə ətraflı məlumat verə bilərik, həm də professional səviyyədə. Ofisimizdə şərait var ki, yəni biz sizi dəvət edə bilərik dəyirmi masa arxasına. Bir stəkan çayımızı da içə bilərsiniz və sizin bütün sualları biz professional səviyyədə, yüksək səviyyədə cavablandıra bilərik. Çox gözəl. Xatırladım ki, Aksiyon Bas Sigorta şirkəti sigorta bazarında öz sözünü demiş bir şirkətdir və bizim şirkətin xidmətlərindən istifadə edənlər heç zaman peşman olmurlar. Ona görə də hər biriniz bizə müraciət etməklə öz güvənliyinizi və öz əmlakınızın, həmçinin sağlamlığınızın təminatını əldə etmiş olarsınız. Müraciət etmək üçün telefon nömrəsini sizə xatırladıram. 050-338-7226. Sizə müraciət etdim. Şahin İsmailov, Aksiyon Bas Sigorta Agentliyi. Buyurun, gəlin, məhsullarımızla tanış olun və xidmətlərimizdən istifadə edin. Hər birinizə təşəkkür edirəm. Sağ olun.